Maş Dövlət Yol Polisi İdarəsi sensorlu və ya düyməli piyada şixforları ilə bağlı piyadalara müraciət edib. Sürücülər üçün yaşıl işıq siqnalına üstünlük verilən belə şixforlar nəqliyyatın intensiv hərəkət etdiyi yollarda ləngimələrin qarşısının alınmasına hesablanıb. Lakin müşahidələr göstərir ki, yolu tək keçməyə çalışan piyadaların sensor və ya düymədən qısa zaman kəsində tez-tez istifadə etməsi süni sıxlığın yaranmasına gətirib çıxarır. Yaxşı olar ki, piyadalar yolu keçərkən bir ətrafa baxsınlar, özləri yanaşıb başqa bir şəxslər varsa, onları gözləyib yolu birlikdə keçsinlər. Ümumiyyətlə, dünya təcrübəsində də piyadalar nəqliyyat vasitələrinin hərəkətinə maneə yaratmamaq üçün bir neçə nəfər toplandıqdan sonra sözü gedən svetoforların imkanlarından istifadə edirlər. Bütün bunları nəzərə alaraq, piyadalardan həmin svetoforların quraşdırıldığı ərazidə səbirli davranaraq yolu tək-tək deyil, toplu halda keçmələrini xahiş edirik.